Salamlar, ben Veli Aliyev. Bugün sizinle birlikte Microbit Radio menüsünü nezerden keçirəcəyik. Bilirsiniz ki, bizim mikrobitlerin her birinin üzerinde bluetoothlar var ve bu bluetoothlar bize müeyyən dalga uzunluğuna ve tezliğe malik dalgalar vasitesiyle diğer bluetoothlu mikrobitlerle əlaqə qurmağa imkan verir. Onun həmin əlaqəni idarə etmək üçün de bizim burada Microbit Radio menümüz var. Microbit Radio menüsü iki əsas menüdən ibarətdir. Bu birincisi ilkin menüdür. Buradan aşağıda mor vurduğunuz zaman menünün davamını görə bilirsiniz. Menünün davamı daha çox lazım olan hissə deyil, amma biz hər ikisini nəzərdən keçirəcəyik bu video ərzində. İlk öncə birinci funksiyadan başlayaq. Radio Set Group adlandırılan funksiya bu nə deməkdir? Bunu işə salmaq üçün siz Basic'in içərisindən On Start menüsünü gətirib yerləşdirməlisiniz və Radio Set Group'u onun içərisində köklüyürsünüz. Bu 0 və 255 arasında gördüyünüz kimi qiymətlər ala bilir. Minimum 0, maksimum 255. Bu nədir? Bu bir növ sizin mikrobit şəbəkənizə verdiyiniz bir addır. Yəni eyni mikrobit şəbəkəsinə köklənmiş mikrobitlər bir-biri ilə əlaqə saxlayır, məlumat göndərir və qəbul edir. Digər mikrobit şəbəkəsindən isə siqnal qəbul etmirlər. Təsəvvür edin ki, siz eyni otaq içərisində iki mikrobit şəbəkəsi qurub ayrı-ayrı işlər görmək istəyirsiniz və istəyirsiniz ki, siqnallar bir-birinə mani olmasın. O zaman birinci mikrobit şəbəkəsinin hər bir mikrobitinə ID nömrə 1 olaraq təyin edin. İkinci mikrobit şəbəkəsində hər bir mikrobitə isə bu rəqəmi 2 olaraq təyin edin və onlar bir-birinin işinə mani olmayacaqlar. Yəni, birlər bir qrup halında, gördüyünüz kimi burada qrupdur, birlər bir qrup halında işləyəcək, iki ID-li mikrobitlər isə ikinci bir qrup halında öz işlerini devam elətdirəcəklər. Burada devam eləyək. Radio menüsünün içərisində ikincisi fikir verin. Radio Send Number. Burada fikir verirsinizsə, görün 3 göndərmə rejimi var. Rəqəm göndərə bilərsiniz. String, yəni sətir tipli dəyişən göndərə bilərsiniz. Və ya ikisini birlikdə, yəni həm sətir, həm də rəqəmi göndərə bilərsiniz. Bunların receiverləri də fərqlidir. Bura fikir verirsinizsə, aşağıda 3 fərqli receiver var. Bunların hər biri özlərinə uyğun məlumatı göndərir və qəbul edirlər. Məsələn, gəlin bir input götürək, tutaq ki, A düyməsi basıldığı zaman deyək, A düyməsi basıldığı zaman radiodan send number deyək, nömrə göndərsin, neçə göndərsin, tutaq ki, 8 rəqəmini göndərsin. İndi mən eyni şəkildə B düyməsinin basılması zamanı, buradan yenə həmin boksu gətirirəm, sadəcə burada deyirəm ki, B düyməsi basıldığı zaman yenə radio menüsünə keçirəm, bu dəfə nömrə yox, string, yəni sətir tipli dəyişən götürməyini istəyirəm və ora tutaq ki, yazıram ki, salam. Salam göndərməyini istəyirəm. Üçüncüdə isə mən yenə də inputdan bu dəfə A və B düymələrinin kombinasiyasından istifadə edəcəm. Hələ ki, biz simulyatoru bağlayaq. A və B düymələrinin kombinasiyalarından isə burada fikir verirsinizsə, ikisini bir yerdə göndərmək düyməsi var. Bunu basaq, məsələn, tutaq ki, bura yazaq ki, ID, söz olaraq ID, burada da yazaq ki, tutaq ki, 9. İndi fikir verin, burada 3 rejim var. Yəni, mikrobitin A düyməsi basıldığı zaman 8 rəqəmi göndərilir, B düyməsi basıldığı zaman salam sözü göndərilir və AB düymələri birlikdə basıldığı zaman isə ID və 9 ikisi bir yerdə göndərilir. İndi isə bizə receiverlər lazımdır. Baxın, dediyim kimi receiverində 3 fərqli tipi var. Bu birinci receiverdir. İndi ikinci və üçüncü receiverləri də gətirək. Bu üçüncü receiverdir. Bu kənara qoyaq və bu da bizim ikinci receiverimizdir. Bunların yerlərini də dəyişdirək ki, hər şey aydın olsun. İndi fikir verək, burada nə baş verir? Baxın, ilk receiverimin işi nə qəbul etməkdir? Receive number deyir, rəqəm qəbul etməkdir. İkinci receiverimin işi sətir tipli dəyişəni qəbul etməkdir. Üçüncü receiverimin işi isə bunların ikisini bir yerdə qəbul etməkdir. Mən bunları bir yerdə istifadə edirəm, lakin siz ayrı-ayrı da istifadə edə bilərsiniz. Ondan sonra bura gəlib show axtarıram. Show, fikir verin, show da 3 cürdür. Yəni, sətir tipli show da var. Deməli, gəlin birinci elə rəqəm tipli desimal, yəni onluq rəqəmlərdən başlayaq. Deməli, qəbul etdiyi zaman rəqəm nə etsin, rəqəmi göstərsin deyirəm, fikir verirsinizsə. İndi sətir tipliyə keçək.
Yine de Show menüsünden Show String seçerek string yerine onun kabul ettiği string'i seçerek kabul etti. Burada ise mesele biraz başkadır. Burada iki farklı tipten değişen kabul edilir. Biri demeli string'di, yani sətir tipli değişendi. Biri isə decimal, yani onluq rəqəmlərdən ibarət bir ədəddir, belə deyək. Onluq ədədlərdir. İndi isə biz bunların hər ikisini buna oxutdurmalıyıq. Bunun üçün neyinirəm? Əvvəlcə show number deyirəm. Təbii ki, kopyalayaq, gətirək bunu. CV. Əvvəlcə qəbul etdiyi rəqəmi göstərsin deyirəm. Sonra da CV qəbul etdiyi sətiri göstərsin deyirəm. İndi fikir verin, sətir tipli dəyişən yerinə neyimi yerləşdirirəm? Bura isə value-nü yerləşdirirəm. İndi görək bu belə bir proqram bizim Microbit'də necə effekt verəcək? İndi burada fikir verirsinizsə bizim Microbit'lərimiz hazırdır. Qrup təşkil olunub, artıq receive də hazırdır. Gəlin görək, mən A düyməsini basanda nə baş verəcək? A düyməsini bastım, 8 çıxdı. Niyə? Çünki demişəm ki, A düyməsi basılsa o birisi Microbit'ə 8 göndər və o birisi Microbit'ə də demişəm ki, 8-i qəbul elə və oxu. İndi isə A və B düymələrini bir yerdə basım. Fikir verin, ID 9. Niyə? Çünki mən tapışırmışam ki ona, əgər A və B düymələri bir yerdə basılsa, digər mikrobitə ID 9 göndərərsən, o da onu qəbul edib oxuyacaq. Yəni, bu şəkildə işləyir və çox yaxşı bir funksiyadır. Qeyd eləyək ki, mikrobit eyni zamanda bir məlumatı qəbul edib və ötürə bilir. Məsələn, burada 3 funksiya qoymuşsunuzsa, ardıcıl olaraq ya A-nın göstərdiyi 8-i ötürməlisiniz, ya B-dəki salamı ötürməlisiniz, ya da aynən B-nin bir yerdə kombinasiyası olan ID 9-u ötürməlisiniz. Yəni, eyni zamanda bunların üçünü ötürmək və üçünü eyni zamanda qəbul etmək mümkün deyil. Ardıcıl olaraq bunları yerinə yetirməlisiniz. İndi isə aşağı düşək, bunların hamısını nəzərdən keçirdik. Bir də burada çox maraqlı bir funksiya var. Received packet. Received packet nə deməkdir? Baxın, təsəvvür edin ki, mən bu received packet-i gətirib yerləşdirirəm bunun yerinə. Bu zaman burada hansı dəyişiklik baş verir? Mən mikrobitimdən gələn 3 fərqli məlumatı burada görə bilərəm. Baxın, siqnalın gücünü görə bilərəm. Fikir verirsinizsə, bunu açıram. Time, zamanı görə bilərəm. Millisaniyə cinsindən zaman. Burada isə serial number, seriya nömrəsini görə bilərəm. Bunların hər biri nə deməkdir? Signal strength, signalın gücüdür. Yəni, sizin mikrobit sizə göndərdiyi signalın gücü nə qədərdirsə, həmin gücü digər mikrobit öz ekranında əks elətdirir. Zaman millisaniyə cinsindən olan zamandır. İki mikrobit bir-biri ilə əlaqələndiyi andan etibarən mikrobitlər zamanı saymağa başlayırlar. Təsəvvür edin ki, siz əgər tutaq ki, 5 dəqiqə sonra mənə zamanı göstər desəniz, bu zaman millisaniyə cinsindən 5 dəqiqə ərzində keçən zamanı sizə göstərəcək. Serial number dediyimiz zaman isə burada mikrobitlərin hər birinin özünə məxsus seriya nömrəsi olur və bir mikrobit digər mikrobitə öz seriya nömrəsini göstərir. Burada ilkin variantda, məsələn, mənim burada istifadə etdiyim variantda seriya nömrəsi adətən 0 olaraq görünür. İndi realda mikrobitlər üzərinə keçirdiyiniz zaman başqa seriya nömrələri müşahidə edə bilərsiniz. Tamam eləyək. Bunu da nəzərdən keçirəndən sonra radio menüsünün biraz alt menülərinə enmək lazımdır. Alt menülərində, gördüyünüz kimi birinci menünü biz artıq bitirdik. Alt menülərdə isə Set Radio Transmit Power var. Bu çox maraqlı bir funksiyadır. Radio Transmit Power-ı adətən setin içərisində yerləşdirirsiniz. Yəni, başlanğıc funksiya olaraq təyin edirsiniz. Bu nə deməkdir? Yəni, nəyi tənzimləyir? Siz göndərdiyiniz siqnalın gücünü artırıb azalda bilirsiniz. Nə qədər artırıb azalda bildiyinizi isə burada baxın, biz rəqəmlərlə göstərəcəyik. Baxın, burada hal-hazırda qiymət neçə verilib? 7 verilib. Burada biz gəlirik help menüsündə. Baxırsınız, görürsünüz ki, burada deməli maksimum, yəni 7-yə köklədiyiniz zaman bir Bluetooth qurğusu, yəni mikrobit, digər mikrobitdən 70 metrə qədər məsafədə olan siqnalı qəbul edə bilər. Yəni, ondan aşağı qoymuşsunuzsa əgər, bu o qədər güclü siqnal göndərməyəcək və digər mikrobit onu 70 metr məsafədə qəbul edə bilməyəcək. Yəni, bu sizə siqnalı daha uzaq məsafəyə ötürməyə imkan verir. Təbii ki, əgər aydın məsələ ki, 0 ilə 7 arasında 70-ə qədər bir metr bölgüsü vardır. Burada təxminən eləyə bilərsiniz ki, təsəvvür edin ki, siz ora 5 qoyduğunuz zaman 50 metr radiusdakı digər mikrobitləri görəcək. 7 qoyduğunuz zaman aydın məsələ ki, 70 metr məsafədəki digər mikrobitləri görüb onlarla əlaqə saxlayacaq. Bu da çox maraqlı bir funksiyadır. Bundan başqa bizim mikrobitdə daha başqa funksiyalar da var. Gəlin davam eləyək.
Burada ise fikir verin, radio set transmit serial number var. Bunu getirip bura koyduğumuz zaman ne baş verir? Mən nümunə üçün bunu start boxun içərisinə qoyuram. Deməli, dedik ki, hər bir mikrobitin özünün seriya nömrəsi var. Siz bu seriya nömrəsini digər mikrobitlərə göstərə və ya gizlədə bilərsiniz. Bu, Bluetooth adının görünməsi və görünməməsi kimi bir şeydir. Əgər burada true varsa, digər mikrobitlər sizin seriya nömrənizi görə bilir. Məsələn, baxın, digər mikrobitdə əgər belə bir funksiya qoyulubsa, fikir verin, seriya nömrəsi. Digər mikrobitin ekranında sizin mikrobitin seriya nömrəsi də əks olunur. Yox, əgər siz bunu söndürsəniz, false desəniz, digər mikrobit sizin seriya nömrənizi oxuya bilmir. Bu da artıq sizin seçiminizdir. Yəni, oxumasına icazə verəcəksinizmi, yoxsa verməyəcəksiniz? Bu, təbii ki, sizə qalmış bir məqamdır. İndi biz davam eləyək. Burada başqa bir neçə məqam da var. Burada radio set frequency band var. Bu da çox maraqlıdır. Deməli, bu əslində bir qədər dırnaq arasında deyək, təhlükəsizlik üçündür. Niyə təhlükəsizlik üçün deyirəm? Çünki siz mikrobitinizi digər mikrobitlərdən və ya şəbəkənizi digər şəbəkələrdən gizlətmək üçün iki imkana sahibsiniz. Birinci imkan yuxarıda qeyd etdiyimiz kimi qrupdur. Baxın burada gördüyünüz kimi hansısa bir qrup təşkil edə bilərsiniz. Bu qrupa daxil olan mikrobitlər bir-birləri ilə bu şəkildə əlaqə saxlaya bilərlər. Digəri isə sizin mikrobitin göndərdiyi radiodalğaların tezliyinə müdaxilə etməkdir. Baxın, bu ikinci yolla, əgər siz tezliyə müdaxilə edirsinizsə, bu zaman burada 0 və 83 arasında müxtəlif rəqəmlər yaza bilərsiniz. Baxın, maksimum qiyməti 83-dür və buna uyğun olaraq da sizin mikrobitin göndərdiyi Bluetooth dalğalarının tezliyi 1 MHz-dən 2400 MHz arasında bir dəyişikliyə məruz qalacaq. Baxın, fikir verin, burada köklüyüblər bunu 50-yə. Bu da 50 də təxminən nəyə uyğun gəlir? Əgər MHz-lərin hər biri FM tezliyində 1 FM-ə uyğun gəlsə, bu zaman bunlar bunu təxminən 50 FM-ə kökləmişdilər demək olar. Təbii ki, bu bir qədər dalğalarla bağlı olan məqamlardır. Bunları araşdırsanız görərsiniz ki, bunlar tam olaraq bizim qəbul etdiyimiz radio dalğalardır. Yəni, MHz dediyimiz əslində, məsələn, radiolarda eşidirsiniz 90 MHz ya da başqa bir MHz-lər, bunlar FM-lərə uyğun gəlir. Məsələn, 90 FM tezliyində dediyimiz bir dalğa adətən 90 MHz tezliyi ilə yayımlanır və siz onu qəbul etmək üçün radio receiverlərinizi 90 MHz tezliyinə köklüyürsünüz. Bu da onun kimi bir şeydir. Burada da biz hər bir mikrobitimizin tezliyini də dəyişdirə bilərik. Əgər deməli, set qrup sizi qane etmişsə, bu zaman göndərilən Bluetooth dalğalarının tezliyinə də müdaxil edib şəbəkənizi digər mikrobitlərdən gizlədə bilərsiniz. Bu da çox maraqlı bir funksiyadır. Davam eləyək və burada qalan axırıncı budur. Burada Radio Race Event var. Bu, tam olaraq izah olunası bir məqam deyil burada. Niyə? Çünki burada qarışıq olan məqamlar çoxdur və bu daha çox kodingin içərisinə daxil olur. Yəni, siz Python dilində ya da C++ dilində kod yaza bilməlisiniz bu funksiyaları istifadə edə bilmək üçün. Burada mikrobit hər hansı bir action haqqında məlumat göndərə və ya qəbul edə bilər. Burada from source, gördüyünüz kimi müxtəlif mənbələr var. Hardan məlumatı hardan götürmək dediyiniz zaman pinlərdən belə məlumat qəbul eləmək mümkündür, düymələrdən qəbul eləmək mümkündür, fikir verin, akselometrdən qəbul eləmək mümkündür və burada isə value, yəni qiymət, hansı aralıqda, necə, bunları da özünüz təşkil edirsiniz. Yenə deyirəm, burada mövzu çoxdur və mən onu bu video içərisində nəzərdən keçirmək istəmirəm. Əgər həqiqətən də onlar haqqında əlavə məlumata ehtiyacınız olsa, digər video çıxışları izləyə bilərsiniz. Beləliklə, mənim mikrobit radio menüsü haqqında demək istədiyim məlumatlar bunlar idi. Nəsə əlavə bir sualınız olsa, rəy bölməsinə yaza bilərsiniz və biz onları sizin üçün araşdırarıq. Diqqətiniz üçün təşəkkür edirəm. Növbəti video çıxışlarda görüşərik. Hələlik.